Salam, bugünkü dərsimiz 7-ci sinif dərsliyindən Unit 5, Lesson 2. What is life? Su, həyatdır. Bu dərsdə yeni sözlərimiz bunlardır. A spring, bulaq, to overcome, üstün gəlmək, geyzer, təbii isti su bulağı, a challenge, çağırış, a source, mənbə. Birinci tapşırıq, match expressions with the pictures and explain why we need water. Şəkilləri ifadələrlə uyğunlaşdırın və izah edin ki, bizim suya nəyə görə ehtiyacımız var. Ekranı balacalandırım, asan da olsun görmək. Baxırıq, birinci şəkildə demək nə var? Altıncı, washing a car. Deməli, cümləmiz belə olacaq. We need water for washing a car. Biz suya ehtiyacımız var ki, maşını yuvaq. B şəklində nə var? We need water for cooking. Yəni, cümlələrin başı we need water ilə başlaya bilərik. Sonra üçüncü şəkildə C şəklində we need water for washing yumaq üçün. Sonra we need water for drinking, we need water for swimming and we need water for watering. Water sözünün bir isim kimi mənası var. Su deməkdir. Digər fiil kimi mənası isə sulamaq, suvarmaq mənasıdır. İkinci tapşırığa baxaq. İkinci tapşırığın şərtində bizə deyilir ki, mətnə qulaq asın və su haqqında bir neçə fakt, mühüm olan faktları haqqında düşünün və soldakı, sağdakı şəkilləri müqayisə edin. Baxırıq. Do you know? Bilirsiniz mi? There is a lot of water on the earth. Yer kürəsində çoxlu su var. There is vardır mənasını verir uşaqlar. Hər hansı bir məkanda nəyinsə mövcud olmasını bildirir. The water is in the rivers and in the lakes. Su çaylarda və göllərdədir. There is much water in the deep seas and oceans too. Dərin dənizlərdə və okeanlarda da çoxlu su var. Çoxlu su, much water. Niyə burada biz many water işlətmədik, much water işlətdik? Çünki much sayılmayan isimlərlə işlənir. Water sözü isə sayılmayandır. Ona görə burada much işlənib. Sonra növbəti cümlə. What the water in the seas and oceans is salty. But the water in the seas and oceans are is salty. Dənizlərdə və okeanlarda olan su duzludur. Water is in trees, in flowers and in the air. Su həm ağaclarda, güllərdə və havada var. Nothing and nobody can live without water. Heç kim, heç nə, bax bu heç nə deməkdir, nothing, nobody, heç kim susuz yaşaya bilməz. Bu without sözü şəkilçi mənasını verir, sız, siz, susuz. Amma ingilisində buna preposition deyirlər, söz önü. Deməli, aid olduğu sözün önündə gəlir. Məsələn, water, susuz dedikdə without water. Some water falls down on the earth as rain. Bəzi sular, su, yerə yağış kimi düşür. As kimi mənasını verir. Yəni, yağış kimi düşür. Burada həm cümlələrin qramatik quruluşunu izah edirəm sizə. İşlənməsini, həm də ki, tərcüməsini verirəm. Həm köhnə biliklərinizi artırmış, təkrarlamış olarsınız. Bilmədiyiniz yeni məlumatları öyrənmiş olarsınız. Belə, növbəti mətnimiz Lake Baikal. Veya the lake, the Baikal is the deepest lake on the earth. Baikal gölü veya Baikal dünyanın ən dərin gölüdür. Yer kürəsində ən dərin göldür. Baxırsınız burada bir dəfə Lake Baikal verdik, bir dəfə də the Baikal. Bundan əvvəlki dərsdə mən test izah edərkən qeyd etmişdim. Əgər göllərin qarşısında lake sözü işlədiriksə, orada biz artikl işlədə bilmərik. Yox, əgər lake sözü yoxdursa, deməli həmin gölün adının qarşısında biz the artiklı yerləşdirməliyik, işlətməliyik. Sonra növbəti, the water is fresh in this lake. Bu göldə su təmizdir. It is 1.741 metres deep. O, 1.741 metr dərinliyindədir. İngilisində bu cür onluq sayı deyərkən deyirik 1.741 metres. Deep dərinlik deməkdir. The Baikal is a source of beauty and power for the Russians. Deməli, Baikal gölü, Baikal Ruslar üçün gözəllik və güc mənbəyidir, mənbə. But paper and pulp mill at Baikal pollutes the lake now. Ancaq kağız fabriki bu gölü hal-hazırda çirkləndirir. So, this beautiful lake is in danger now. Beləliklə, bu gözəl göl hal-hazırda təhlükədədir. Görürsünüz. We see a little girl trying to find out some water for drinking.
Belə bir cümlə deyə bilərsiniz. Biz balaca bir qız görürük ki, çalışır ki, biraz təmiz su əldə etsin. But that's impossible. It's a dirty water. Ancaq bu mümkün deyil. Bu çirkli sudur. It's dangerous for her health. Bu onun sağlamlığı üçün təhlükəlidir. And what do you see in the right picture or in the second picture? Sağdakı şəkildə və yaxud da deməli, ikinci şəkildə nə görürsünüz? We see a little beautiful girl drinking fresh water. Biz balaca, qəşəng qızın təmiz su içdiyini görürük. And how we compare it? Biz bunu necə müqayisə edə bilərik? Əlbəttə göz qabağındadır. The left one is dirty, the right one is clean, fresh. Soldakı çirklidir, sağdakı təmiz, deməli, təravətlidir. Və aşağıdakı modelə baxaq və onun içərisində sizin üçün yeni olan söz var. Məsələn, hansı söz oxuduqca qeyd edəcəm. Many people in the world can't get enough water. Dünyada əksər insanlar, çox insanlar su əldə edə bilmirlər. In Gambia, Africa, one person uses 4.5 liters of water a day. Afrikada, Gambiyada insanlar bir gündə, bir insan bir gündə 4.5 litr su istifadə edir. But in the USA, water intake by a person is much higher. Ancaq ABŞ-da su sərfiyyatı bir insan üçün daha çoxdur. Higher müqayisə dərəcəsində verilib, uşaqlar daha yüksək. Much higher daha yüksək. Water intake isə su sərfiyyatı mənasını verir. Sonra keçirik növbəti tapşırığa, üçüncü tapşırıq. Read the information and think of more questions. Məlumatı oxuyun və daha çox suallar haqqında düşünün. There are big lakes and rivers in the world. There are demək nə mənasını verir? Zərizlərə var mənasını verir. Deməli, dünyada, in the world, böyük göllər, çaylar var. Many birds build nests nearby and they catch fish in the water. Bir çox quşlar onların yaxınlığında yuva qururlar və sudan balıq tuturlar. Nest quşun yuvasına deyirlər, nest. Sonra nearby, yaxınlığında catch tutmaq. People use water for the plants in the gardens, orchards and fields, houses and factories. İnsanlar bağlarda, meyvə bağlarında, tarlalarda sudan istifadə edirlər. Həmçinin bitkiləri suvarmaq üçün istifadə edirlər. Həmçinin evlərində və fabriklərində də istifadə edirlər. Sometimes they use water too much and as a result of it, the river and lakes dry up. Bəzən, sometimes, bəzən onlar suyu həddən artıq çox istifadə edirlər və nəticədə, as a result, nəticədə çaylar, göllər quruyurlar. Look at this picture. Bu şəkilə baxın. This lake has dried up. Bu göl qurudulmuşdur, qurumuşdur. The lake looks like a desert. Deməli, göl səhraya bənzəyir. Burada like sözü bənzəmək mənasında işlənib uşaqlar. Siz bilirsiniz ki, like həm də xoşlamaq deməkdir. Amma look like bənzəmək mənasını verir ikisi bir yerdə gələrkən. Göl səhraya bənzəyir. The fish and the birds have died out. Quşlar və balıqlar məhv olmuşdur. What would the birds say to people if they could speak? Əgər quşlar danışa bilsəydilər, nə deyərdilər? They would say, hansı sual verərdilər insanlara? İlk sualları olardı, why are you destroying our home or nests? Bizim evimizi və yaxud da yuvamızı niyə dağıdırsınız? Birinci sualları olardı. How would people answer the birds? İnsanlar quşlara necə cavab verərdilər? Maybe they can't answer to these questions. Ola bilər ki, insanlar bu suallara cavab verə bilməsinlər. Yəni, quşların haqlı olaraq yönləndirdiyi suallara cavab verə bilməsinlər. What do birds need the water for? Quşlar suyu nədən ötürü istifadə edirlər? Onların nəyə görə suya ehtiyacı var? Because they feed their babies or feed their families with the help of sea animals, dəniz heyvanlarının hesabına. Su heyvanlarının hesabına onlar öz ailələrini, balalarını yedizdirirlər. Because they drink water, çünki onlar bu suyu içirlər. What do birds need to water for? Bunu dedik. Think of four questions the birds would request. Quşların soruşa biləcəyi 4 sualı verin. Təsəvvür edin ki, siz özünüz bir quşsuz, sizin təbii şəraitiniz əlinizdən alınır və bunu edən insanlara siz nə deyərdiniz, nə soruşardınız? Bu haqda 4 dənə sual tərtib edirsiniz. Qurduğunuz sual cümləsini əgər ingiliscəyə çevirməyə çətinlik çəkirsinizsə də komment bölməsində yazın. Mən sizə onun tərcüməsini tərcümə etməkdə kömək edərəm. Sonra dördüncü tapşırığa baxaq.
Dördüncü tapşırıqda bizə deyir ki, səhv və ya düzgün olan, daha doğrusu düzgün və səhv olan cümlələrin qarşısına düzdürsə də true, səhvdirsə də false işarələrini qoymaq lazımdır. Water isn't important for life. Sizcə bu fikir düzgündürmü? Su həyat üçün vacib deyil. Əlbəttə düzgün deyil. Deməli, bunun qarşısına siz F yazacaqsınız. Eləcə digərlərini tərcümə edirəm, amma variantlarını siz özünüz qoyacaqsınız, düzgün və ya səhv olma variantlarını. Lake Baikal or The Baikal is in danger now. Baikal gölü veya Baikal hal-hazırda təhlükədədir. Water isn't clean in seas, rivers and lakes. Dənizlərdə, çaylarda və göllərdə su təmiz deyil. We should keep water clean and air fresh. Biz havanı və suyu təmiz saxlamalıyıq. People should have nature from should save nature from pollution. İnsanlar təbiəti çirklənmədən qorumalıdırlar. People don't think about how to save the planet Earth. İnsanlar yer planetini qorumaq haqqında düşünmürlər. Bu fikirlərin qarşısında siz true və yaxud da false olaraq öz fikrinizi qeyd edirsiniz və çalışın ki, düzgün olsun. Sonra grammar, focus, remember and compare, xatırla və müqayisə et. Bundan əvvəlki testin birində buna aid test salınmışdır, bundan əvvəlki dərsdə daha doğrusu. Və mən orada izah etmişdim ki, su hövzələrinin qarşısında Z artiklı işlədirik biz, yəni müəyyənlik artiklı, lakin bir halda işlətmirik. Əgər göl sözünə rast gəliriksə, ingilisində göl nə idi? Artıq bilirsiniz, lake. Baxın, burada nümunələrdən də görürsünüz. Burada lake sözü işlənməyib, göl adlarıdır. Onların qarşısında lake sözü işlənmədiyinə görə there müəyyənlik artiklini işlətmişik. Ancaq lake sözü işlədildiyi halda heç bir artikl işlətmirik. Yəni, belə yadda saxlayırsınız ki, ümumiyyətlə göl adı görürsünüzsə, onun tək işlətmək olmaz. Ya lake sözünə işlənməlidir, ya da the artikli ilə işlədilməlidir. Sonra 5-ci tapşırıqda 2 dənə fikir verilib, 2 fikirdən birini seçməlisiniz. Bunun üçün sizə tərcümə lazımdır, məntiq lazımdır. We should or shouldn't pollute rivers, lakes, seas. Biz çayları, gölləri və dənizləri çirkləndirməliyik, yoxsa çirkləndirməməliyik? Çirkləndirməməliyik, shouldn't. We can or can't use water for cleaning, washing up. Biz yumaq, təmizlənmək üçün sudan istifadə edə bilərik, yoxsa edə bilmərik. Can. Növbətləri sadəcə oxuyub tərcümə edəcəm və siz öz fikrinizi düşündüyünüzün altına xətt çəkəcəksiniz və ya dəftərinizə o formada yazacaqsınız. You should or shouldn't leave water or tap open. Siz suyu və yaxud krantı açıq qoymalısınız, yoxsa qoymamalısınız. Dördüncü, people can or can't save the planet Earth. İnsanlar yer planetini xilas edə bilərlər, yoxsa bilməzlər. Beşinci, they should or shouldn't have a bath every day. Onlar hər gün duş qəbul etməlidirlər, yoxsa etməməlidirlər. Altıncı, he should or shouldn't throw litter into the rivers, lakes, seas. O çaylara, göllərə və dənizlərə zibilləri atmalıdır, yoxsa atmamalıdır. Students should or shouldn't regularly take care and water plants. Tələbələr müntəzəm olaraq bitkilərin qayğısına qalmalı və suvarmalıdırlar. Sizcə bunları etməlidirlər, yoxsa etməməlidirlər? Bu iki fikirdən birini seçirsiniz. Sonra project work, how to keep water clean, suyu necə təmiz saxlamaq olar mövzusunda bir layihə haqqında belə deyək, fikir, qısa bir paraqraf yazmağınız istənilir, abzas yazmağınız istənilir. Bunun siz essay şəklində də yaza bilərsiniz, biraz daha genişləndirə bilərsiniz. Nümunəni mən oxuyum, tərcümə edim və siz özünüz şəkillərdən də istifadə etməklə və ya müəyyən internet resurslarından da istifadə etməklə bu haqda genişləndirilmiş şəkildə qəşəng bir essay işləyə bilərsiniz. Mətnə baxaq. Water is a unique component on our planet. Su bizim planetimizin unikal komponentidir. We call it the blue planet. Biz bunu mavi planet adlandırırıq. Unfortunately, 97% of water on the earth is salty and people can't use it. Təəssüf ki, yerdə olan suyun 97% duzludur və insanlar onu istifadə edə bilmirlər. The remaining 3% is fresh, meaning essentially unsalty in live organisms and in glaciers. Deməli, yerdə qalan 3% isə təmizdir. Onun içərisində də canlı orqanizmalar var və həmin o duzsuz suyun tərkibi həm də buzlaqlarda da var. Fresh water is in springs and geysers. Təmiz sular bulaqlarda və geyzerlərdə olur. Millions of people in the world are facing water shortages nowadays, which could lead to a global crisis.
Milyonlarla insan bugün dünyada su qıtlığı ilə üz-üzə qalmışdır. Shortages burada qıtlıq mənasında işlənib. Çatışmamazlığı, su qıtlığı. Hansı ki bu bir qlobal böhrana da səbəb ola bilər. But should we do to overcome what we should we do to overcome such challenges? Bu cür deməli təhlükənin öhdəsindən gəlməkdən ötürü biz neynəməliyik? Challenge sözünün 7-dən çox mənası var. Yəni o kontekstdən asılı olaraq dəyişir. Bunun həm fail kimi, həm də isim kimi fərqli mənaları var. Sonra, yəni internetə Google Translate-ə girəndə sizin üçün 2-3 məna verə bilər, amma bunun çox mənaları var. Yəni məhkəmədə işlədilən mənası tamam başqadır. Bulletinlərlə bağlı olan mənası, iddialar, tələb, haray, belə müxtəlif mənaları var. Sonra digər tapşırığa keçək, 7-ci tapşırıqda. 7-ci tapşırıqda bizdə əsasən durğu işarələrinə diqqət yetirməliyik. Çünki baxırsınız, mətndə heç bir nöqtə, virgül, böyük hərf, kiçik hərf, bunların heç biri qeyd olunmayıbdır. Yəni oradan buradan bəzi yerlərdə böyük hərflər rast gəlir ki, yəni burada durğu işarələrini yerinə qoymaq lazımdır. Bunun üçün biz əvvəlcə ingilis dilində durğu işarələrinin adını bilməliyik. İngilis dilində nöqtə dot və yaxud da full stop adlanır, full stop. Ancaq virgül koma adlanır, koma. Hələlik sizə bunlar lazım olduğuna görə bu ikisini qeyd etdim. İndi baxırıq. Day after day. Day after day, gün bə gün, virgül. Week, burada virgül qoyursunuz. Week after week, həftə bə həftə. The hot sun burned in the sky. İsti günəş səmada yanırdı. The giraffe was very hungry, but there was a lot of leaves on the trees. Trees sözündən sonra nöqtə. Hər nöqtədən sonra cümləmiz Azərbaycan dilində olduğu kimi böyük hərflə başlamalıdır. Deməli, zürafə çox acıdı, lakin ağaclarda çoxlu yarpaqları var idi. Unfortunately, virgül, they were brown and dry. Təəssüf ki, onlar qəhvəyi və quru idilər. The zebra was hungry too. Zebra da ac idi. Hungry sözündən sonra virgül qoyur, koma. There was a little grass and it was dry. Orada biraz ot var idi, ancaq o da quru idi. A thirsty hippo walked to the bank of the river. Nöqtə. Susamış hippopotam, thirsty susamış mənasını verir. Hippopotam çayın sahilinə doğru getdi. There was little water. Orada az su var idi. It was dirty and brown. O çirkli və qəhvəyi idi. Why didn't it rain? Nəyə görə yağış yağmır? The elephant looked at the sky. Deməli, fil səmaya baxdı. There were a few dark clouds in the sky. Səmada bir neçə qara bulud var idi. Biraz qara bulud var idi. And suddenly the rain started. Və qəfildən yağış başladı. There was a rainbow. Orada bir göy qurşağı var idi. The animals were very happy. Heyvanlar xoşbəxt idilər, şad idilər. Yəni, yağış yağdığına görə sevinirdilər. Belə happy sözün bir neçə belə mənası var. Və durğu işarələrini də yerinə qoyduq. Siz isə hər nöqtədən sonra, deməli, böyük hərflə yazmağı unutmayın. Bunu dictation şəklində də yazmaq olar. Yəni, müəllimin tələffüzünə görə siz harda nöqtə, harda virgül olduğunu təyin edib dəftərinizdə yaza bilərsiniz. Bu da bir ideya olsun. Sonra, məsələn, evdə bacı, qardaş, bacılar və ya qardaşlar bir-birlərinə kömək eləmək üçün bu mətni eləyə bilərlər. Məsələn, biri oxusun, tələffüz eləsin. Düzgün şəkildə digər isə onun punktuasiya, yəni durğu işarələrini yerində qoysun. Sonra isə buradan yoxlayın ki, görün düzmü qoymuşsunuz yerinə. Sonra mətnə aid suallarımız var. Onları da asandır. Sadəcə tərcümə edəcəm. Siz sualların cavablarını özünüz tapmalısınız. Why is the story? What is the story about? Hekayə nə haqqındadır? What was the river like that day? Həmin günü hava necə? Weather like that day? Həmin günü hava necə idi? Why did the hippo walk to the river? Nəyə görə hippopotam çaya doğru getdi. What was there in the sky? Səmada nə var idi? Why was the grass dry? Nəyə görə su, ot quru idi? Were animals happy and why? Nə, heyvanlar şad oldular mı? Və niyə? Sonra 8-ci tapşırığa baxırsınız. Read the list. Siyahını oxuyun. And fill in the chart according to the text. Və mətnə əsasən cədvəli doldurun. Chart burada cədvəl mənasını verir uşaqlar. Fill-də doldurmaq. Baxırsınız, mətnində hansı cümlələr var, bu ifadələr olan cümlələr var, onları seçirsiniz və ya həmin mətnin məzmununu əsasən özünüz bu ifadələri cümlədə işlədirsiniz. Hansı hadisələr baş veribdirsə, soldakı xanaya yazırsınız cədvələ, hansılar baş verməyibdirsə də deməli sağdakına yazırsınız. Hərəsində bir nümunə deyim. Birincini deyiblər, the elephant looked at the sky, fil səmaya baxdı,
They wanted to drink water. Onlar su içmek istəyirdilər. Məsələn, birinci yazabilirsiniz. Deməli, there wasn't snow. Yaxud da it snowed. Bax, burada elot çoxlu qar yağmışdı. Belə bir şey olmamışdı. Ona görə yaza bilmərsiniz. Sonra, hippo walked to the forest. Bu mətndə baş verməyib. O meşəyə doğru yox, çaya doğru getmişdi. Yəni, tərsinə burada river əvəzinə forest veriblər. Yəni, bu formada siz tapşırıqları yerinə yetirirsiniz. Daha sonra 9-cuda 9-cuda aşağıdakı cədvəli tamamlamalıyıq. Nəyi edə bilərik, nəyi edə bilmərik. Məsələn, we should take care of animals. Biz heyvanların qayğısına qalmalıyıq. Gərək heyvanların qayğısına qalaq. We should water flowers. Biz gərək gülləri suvaraq, sulayaq. Shouldn't nəyi edə bilmərik. We shouldn't throw rubbish into water. Biz deməli zibili suya atmamalıyıq. We shouldn't litter. Biz zibillənməməliyik. Baxın, buradakı we should build məsələn bird nest. Biz quş yuvaları düzəldə bilərik. We should save water. Biz suyu qorumalıyıq. We shouldn't cut trees. Biz ağacları kəsməməliyik. We shouldn't let the earth down. Biz yer kürəsini məhv etməməliyik. We should, bax bunu yazırıq, bura yazırıq. We should keep the earth clean. Yer kürəsini təmiz saxlamalıyıq. We shouldn't hunt birds. Biz quşları ovlamamalıyıq. We shouldn't kill animals. We shouldn't destroy forests. İkisini bir yerdə işlətmək olar. We should protect nature. We shouldn't shoot animals. Biz gərək heyvanlara atəş açmayaq. Silahla öldürməyək. Protect environment. We should protect environment. Biz ətraf mühiti qorumalıyıq. And we shouldn't, bunu yazıblar litəni bura. We should survive. Biz sağ qalmağa çalışmalıyıq. Send smoke. Havaya çirkli qaz buraxmaq, məsələn, zavodlardan, fabriklərdən olan, onda burada qeyd edirsiniz ki, we shouldn't send smoke into the air. Sonra we should, bura, axırıncını bura yazırsınız. We should take care of our forest trees. Biz meşələrimizin, ağaclarımızın qayğısına qalmalıyıq. Belə, bu da bizim növbəti tapşırığımız və sonuncu tapşırığımız, lesson 2-yə aid olan. Bu izahlar bu qədər. Dediyim kimi, o bəzi cümlələr ki var bu mətnə aid. Onları komentlər bölməsində yazın və tərcümə edin. Sizin üçün əgər çətinlik çəksəz və ya tərcümə etmişsinizsə də elə bir sual variantlarınız varsa, onları qeyd edin. Yoxlayaq, görək, düzmü yazmışsınız, yoxsa səhvmi yazmışsınız, nə dərəcədə uyğundur suallarınız mətnə. Belə, hələlik bu qədər. Növbəti videoda görüşənə dək. Sağ olun.